Biz Viyana'daki sənət tarixi muzeyindeyik. Jan Vermeer'in rəsim sənət əsərinə baxırıq. O, tarixin ilham pərisinə çevriləcək bir model çəkir. Bu, Clio'dur. Biz onu tutduğu truba və kitabdan, həmçinin başının üstündəki dəfnə yarpaqlarından tanıya bilərik. O, alegorik bir figurdur. Məsələn, azadlıq heykəli haqqında düşünə bilərik. Rəsmin dəyişdirmə gücünə dair bu fikir görüntünün əsasını təşkil edir. Sanki studiyaya imtiyazlı bir baxış tərsimiz var kimi hiss olunur. Görünüşün yuxarı hissəsini tutan, geri çəkilmiş pərdəyə baxın. Normalda görmədiyimiz səhnəyə baxırıq. Geri çəkilmiş pərdəyə baxsanız, bir növ maraqlı optik keyfiyyət görə bilərsiniz. Bu, biraz diqqətdən kənarda qalıb. O parıldayır, amma şıq nöqtələri biraz çox böyükdür. Sanki rəssamın özünün baxdığına, yəni onun modelinə çatana qədər bütün rəsim başa düşülmür. Dəqiqləşdirilmiş bir diqqət nöqtəsi gördüyümüz yer buradır. Rəsmin bir növ sahə dərinliyi vardır. Bəzi sənət tarixçiləri onun qaranlıq otaqdan istifadə etdiyini düşünür. Bu, üç ölçülünün iki ölçülü formaya çevrilməsinə emal etməyə başlayan bir növ sadə, filmsiz köhnə kameradır. Vermeer ilə mövzu hər zaman sadədir. Biz o pərdənin arxasındakı ışığın mənbəyini görə bilmirik. Amma ışıq yuxarıdakı çılçıraqda tarixin ilham pərisində, masanın üstündəki, yerdəki əşyalarda, rəssamın corablı ayaqlarında, kafellərə süzülərək sağdakı yumşaq kreslodakı mis dirəklərdə vardır. Onun yolu ilə gedə bilərik, xüsusən ışığın xəritədəki çıxıntıları tutub, bu vurğuları və kölgələri yaratmasını sevirəm. Rəssama baxaq, o da geyinib. O modeli geyindirib, lakin sənətçinin ənənəvi olaraq studiyada geyindiyindən daha dəbdəbəli geyindirib. İçərisində deşiklər və yarıqlar olan bu qara jilet və bu gözəl papaq vardır. Həmçinin parlaq, narıncı şalvar da var. Bu Vermeer üçün vacibdir, çünki onun işlərinin əksəriyyətindən daha böyükdür və içindəki rəssam geyinib. Öldüyü vaxt hələ də onun əlində idi. Arvadı onu borclu olan əmlakının arxasındakı alacaqlılardan qurtarmağa çalışdı. Bu vacib rəsimdir. Bu mənə Velasquez'in Las Meninas tablosunu xatırladır. Burada rəssam öz portretini çəkmişdir. Bu halda onun üzünü görə bilirik, amma o çox formal geyinib. Çünki rəssamı cəmiyyətə yerləşdirmək və peşəni ləyaqətləndirmək istəyir. Vermeer o qədər diqqətli rəngləyir ki, çərçivənin kənarına baxdıqda bu otağı baxdığımızı düşünə bilərik. Vermeerin bir rəssam rəsmini təsvir etməsi bunun sadəcə bir konstruksiya olduğunu, süni bir obraz olduğunu xatırladır. Qəribədir ki, bu rəsim müəyyən mənada mürəkkəb və narahat edici tarixə sahibdir. Vermeerin təvəzzəkar reputasiyası 18-ci əsrdə dağıldı. O unudulmuşdu, lakin rəsim 19-cu əsrin əvvəllərində yenidən ortaya çıxdı və kimsə daha yaxşı tanınan bir rəssamın imzasını əlavə etdi. 19-cu əsrdə bir Vermeer alimi onu əsil Vermeer kimi tanıdı. O vaxtdan bəri Vermeerin nüfuzu artdı. 20-ci əsrin əvvəllərinə çatdıqda bu rəsim olduqca qiymətlidir. Lakin sahibi onu satmağa çalışırdı. Amerikalı maliyyətçi Mellon onu almağa çalışırdı. İxrac məhdudiyyətləri mühüm tarixə və ya bədii əsərlərin ölkədən çıxarılmasına icazə verməyən qanunlar səbəbindən satışı dayandırılmışdır. Onu satın alan şəxs Adolf Hitlerdir. Hitler sənəti çox sevirdi. O ömrünün əvvəllərində rəssam olmaq istəyirdi. O, böyük sənət kolleksiyası topladı. Onların ideyası Avropa incisənətinin bütün böyük şah əsərlərindən ibarət bir muzey yaratmaq idi. Rəsim Hitlerə Münhindəki şəxsi iqamətgahında təhvil verildi. Bu, müharibə zamanı saxlanmaq üçün qablaşdırılana qədər orada qaldı. Müharibənin sonunda rəsim müttəfiq qüvvələr tərəfindən bərpa edildi və Viyana Müzeyinə qaytarıldı. Sənətin və tarixin rəssamın tarix yaratmaqdakı rolundan bəhs edən bir rəsm əsərinin bu qədər mürəkkəb və narahat edici tarix olması maraqlıdır.